Qış gələndə bir zillət yaxınlaşır ki, hə, ki bu qışı nətər çıxacaq? Bu boyda odun, bu boyda polislə aşağı yuxarı ol. Bura Qax rayonunun Qum kəndidir. Kəndin ən böyük problemi isə təbii qazının olmaması və məktəbin qəzalı vəziyyətdə olmasıdır. Sakinlər iddia edir ki, onlara hər seçki öncəsi bu problemlərin həll olunacağı söz verilir. Lakin kəndin sakinləri hələ də problemlərin həll olunmadığını bildirirlər. Biz Qax rayonunun Qum kəndinin sakinləri qaza çox ehtiyacımız var. Bizim dörd tərəfimiz dövlət qoruğu elan olunubdur. İnsanlar oraya heç cür gedə bilmirlər, getməyə icazə vermirlər. Ona görə də biz odun çarıdan çox çətinlik çəkirik. Nə ki, odun hətta təndirdə bişirən çörəkdən, çırpıdan ötəri də biz əziyyət çəkirik. Ona görə də bizim bu problemimiz çox böyükdür. Cəmaat hamısı əziyyət çəkir. Burada dayanan yoldaşlar onu təsdiq edə bilərlər. Bu problem 10 il var. Qış gələndə bir zillət yaxınlaşır ki, hə, ki bu qışı nətər çıxacaq? Bu boyda odun, bu boyda polislə aşağı yuxarı ol. Şey demiş ki, ged Şəkidən get bilet al, sonra getməyə də belə. Seçkilə olanda deyirlər ki, çəkəcək qaz. Seçkilə olanda deputat gəldiyi çəkəcək. Kənd sovet deyir ki, çəkəcək. Bələdiyyə deyir çəkəcək. Hamı çəkir. İcra hakim gələndə çəkir. Heç kim çəkən yoxdur. Bu kəndə baxan yoxdur babca. Babca yoxdur rayonda. Mən görməmişəm. Kəndə heç kim baxmır. Məktəbimizi çəkə bilərsiniz. Mən bir şey də qeyd edeyim ki, mən onu mən diqqətinizə çatdırım ki, bu dəqiqə gəlin gedək baxaq. Bu gün noyabrın 12-si 13-ü. Bizim məktəbimizdə qaz yanmır, yoxdur, odun yoxdur, yandırılmırlar da. Yəni istilik sistemi yoxdur. Məktəbdə də yoxdur, bağçada da odun yandırırlar. Onu da ki, noyabrın 15-dən icazə verilmir. Bu şeyi mən demək istəyirdim ki, yəni bu hal indi getsək Qaxdakı maarif şöbəsinə. Görərik ki, orada atapilyonlar işləyir. Bu maarif işçiləri istidə otururlar. Sakinlər qarşıdan qış aylarının gəlməsinə baxmayaraq məktəbdə heç bir təmir işlərinin aparılmadığını, şagirdlərin hələ də soyuq sinif otaqlarında təhsil aldıqlarını bildirirlər. Bu məktəbidir, bizim böyük kənd bayaq qeyd elədiyimiz kimi. 400-ə yaxın şagirdi olan, yəni yüksək göstəriciləri olan, hər ildə neçə nəfər ali təhsil müəssisələrinə qəbul olunan şagirdləri olan məktəbdir. Amma gördüyünüz kimi vəziyyəti bu vəziyyətdir. İstilik sistemi bərbad, odun yanır. Pəncərələrini görürsünüz, qabaqdan qış gəlir.